21 iyun 2012-ci il tarixində Novxanı çimərliyində boğularaq öldüyü iddia edilən Ceyhun Bayramovun 10 ildən sonra qətlə yetirildiyi üzə çıxıb. Sonradan başladılan istintaq araşdırmaları onun dayısı oğlu Fuad tərəfindən qətlə yetirildiyini ortaya qoyub. Amma bu hadisədə başqa insanların da iştirakı ehtimal edilir. Ölüm faktı Xəzər dənizinin Sumqayı şəhərindəki Novxanı çimərliyinə aid olan hissəsində qeydə alınıb. 2012-ci ildə 22 yaşı olan Bayramov Ceyhun Yunis oğlunun meyidi sudan çıxarılaraq adiyyat üzrə təhvil verilib. 10 il geriyə qayıdırıq. Hadisə hansı gündə baş vermişdi? Ayın neçəsi idi? Necə xəbər aldınız? Zəng gəldi ki, bəs belə-belə fəvqəladə hallardan. Ki, belə bir hadisə baş verib. İyun ayının 21-i idi. 2012-ci il. 2012-ci il, bəli. Xəbər necə oldu? Yəni, dənizdə çimirdi boğulub. Hə, sadəcə bizə dedilər ki, dənizdə çimərkən sadəcə göyə ehtiyatsızlıqdan boğulub. Biz ondan sonra cənazəni götürdük, gətirdik, dəfn elədik. 21 iyun 2012-ci il tarixində Ceyhun Bayramovun qapısını yaxınlıqda yaşayan dayısı oğlu Fuad döyüb. Fuad öz dostu Elmirlə bərabər Ceyhunu yaxınlıqda olan Novxanı çimərliyinə dəvət edib. Dəvəti qəbul edən Ceyhun onlarla bərabər istirahat etmək üçün çimərliyə üst tutub. Yoldaşım yeməyəcət hazırladı. Bunlar oturdular çörək yeməyəd. Mən bunlardan soruşdum elə bilə ki, fikrinizlə də ara getmək istəyir, ara yığışmasın. Dedi ki, biz Sumqayıta gedin. Dedim, olmaz. Belə olmasın, yəni istidir də hava. Biraz hava sınar, axşam səhərində gedərsiz. Mən çölə çıxış oldum. Çölə çıxdım, küçədə dayandıq, söhbət eləyirdik. Bir də gördüm ki, Fuadla bu ikisi gəldi. Mən dedim ki, biz sizə dedim axı ki, istidir də hava, ara gedirsiniz. Qayıdın, sonra gedərsiniz. Qayıdı ikisi bir ağızdan ki, biz gedirik Sumqayıta bu avtobusuna, o bir avtobusundan qayıdacaq. Amma evdən çıxmamışdan, sonra mən yoldaşım dedi ki, Elmir bunlara zəng eləmişdi. Bunlar dedi ki, gəlirik. Deyilənlərə görə əslində çimərliyi sevməyən Ceyhun dənizə gəlsə də suya girməkdən imtina eləyib. Elə bu zaman burada tərəflər arasında mübahisə baş verib. Hadisənin isə bu mübahisədən və ya buna qədər baş vermiş hansısa ədavətdən törədilməsini istintaq araşdırıb ortaya çıxaracaq. Orada da gedəndən sonra başlayıblar. Bu güya telefonla danışan ərəfədə onun ağzına qum töküblər. Nəsə də belə... Yəni, məqsəd suya salmaq olub, görəsən, qum töküblərsə yoxsa? Yəni, burada fikir qəyəti olubsa, demək, məqsəd suya salmaq olub ki, bunun ağzına qum töküblər də. Qum töküblər, nəsə nələr söz, oradan da qız deyib ki, ayıbdır, bəs belə, deyib, görmürsən, məsələn, ağzıma qum töküblər, nəsə basın. Bu, qızla oğlunuz telefonda danışırmış da, yəni o... Qız, bilmirəm, istədiyi olub. Tanış olub, ola bilər, hə. Kimsə axır ki, də, belə. Həmin o adam çıxdı ortaya, dedi ki, bu adam mənlə, dedi, Ceyhun rəhmətlik dedi, mənlə telefonla danışırdı. Bunlar, dedi, onun ağzına qum attılar orada. Ceyhun söhüş elədi. Deyir, mən də dedim ki, Ceyhun, niyə söhüş eləyirsən? Daha ayıb da bəs belə. Deyir, görmürsən, deyir, bunlar mənim ağzıma qum attılar ki, mən suya girim. Hə, bunu telefonda danışan adam eşidir hamısını. Bəli, etiraf elədi, bəli. Dedi ki, həqiqətən də belə oldu orada hadisə. Ondan sonra belə telefonu söndürüb suya girməyindən əlaqə kəsilib. Hə, başa düşdüm. Elə həmin ərəfədə də boğublar onu suda. Quma atandan sonra bəlkə də ola bilsin ki, yuyunmaq üçün və yaxud da nəysə onunla əlaqədar elə orada da, yəni hadisə elə orada baş verib. Çünki, yenə deyirəm, evdən çıxmağınla bunun xəbərinin gəlməyə cəmi 40 dəqiqə çəkib. Hə, başa düşdüm. 40 dəqiqə. Deməli, bu belə çıxır ki, yəni planlı şəkildə qurulmuş bir şeydir ki, yəni bunu qəsdən buradan aparıb gediblər. Deməli, uşağı boğub öldürəndən sonra Elmir qaçıb. Elmir qaçıb, bu qalıb orada. Fuad üstümə gəldi ki, mənim vallahi xəbərim olmayıb, mənim günahım yoxdur, Yunusəm belə elə. Bəs Elmir elədi, qaçdı. Bu tapılanda paltarlı olub, yoxsa elə çimərlik geyimində olub? Necə o vaxt qeyd alınıb? Yarım çimərlik geyimində olub. Sadəcə köynək olmayıb əynində, şalvar amma əynində olub bunun. Hə, ola bilər ki, elə paltarlı olub çıxardırlar. Hə, ay sağ ol. Hətta orada dedi ki, spirtli pivə də səhv eləmirəmsə qəbul ediblər bunlar. Amma bu yarım paltar şeydə olub da, yarım çimərlikdə, əynində şalvar, köynək. Üst geyimi olmayıb da, belə deyək. Çünki o uşaq özü də, məsələ, elə bilir ki, sudan iyrənir, ümumiyyətlə deyir ki, mən dənizdə çimməkdən iyrənəm, o suya girməyib babşı. Mən dəfindən sonra gördüm ki, başqa-başqa söhbətlər gəzir. Necə? Ki, burada qəst var, yəni ki, bunu qəstdən öldürüblər. Yəni, orada olan adamlardan biri uşağın dayısı oğluydu, Fuad. Mən getdim onun evinə. Getdim evinə, valideynlərinin yanında oturdum. Bu üç gündən sonra getmişsiniz, bəli, bəli, yəni dəfində iştirak eləyib, məclisdə iştirak eləyib, bu dayı bəli, hər biri, bütün qohum əqrəbası hamısı buradaydılar. Yəni anasının, atasının yanında söhbət elədi onların.
Ben hatta ona öyle böyle bir teklif de dedim ki, dedim eğer zerre kadar olsun senin eğer burada günahın varsa, yani bu boyda cemaati yüze koyma. Git öz boyu devlete tahvil ver. Sadece bu kadar. Hiç kimin dedim seninle işi yoktu. Ha, dedi yok, böyle bir şey yoktu. Yani öyle çimende oldu, yani ehtiyatsızlıktan oldu. Hatta ben de onu çıkartmak istedim. Az kalmıştım, özüm de boğulum. Neyse ben oradan çıktım geldim, hiç 5 dakika çekmedi. Uşağın emsi bile gördüm geldi. Hem Fuad'ın emsi geldi, dedi ki, bəs uşaq boynunu aldı. Dedim neyi? Dedi ki, bəs belə belə. Uşağı olsun, Elmir öldürübücü orada. Bu Elmir Fuad'ın dostudur. Fuad'ın dostudur, bəli, onlar çoxdanla dostluq eləyiblər. Bunu biləndən sonra biz üçə də götürdük Sumqayıt prokurorluğuna. Yəni müraciət elədik, yəni şikayət elədik ki, bəs belə belə. Yəni bu adam burada etiraf edir. Şübhə var. Bəli. Ondan sonra bizi dəvət elədilər, izahatlar alındı. Nə bunları orada üzləşdirdilər, nə bilim, belə-belə də. Yəni, Fuadla Elmiri. Hə, üzləşdirdilər. Fuad, nə bilim, Elmirə deyir ki, sən elədin. Elmir deyir ki, sən niyə belə eləmək istəyirsən, niyə eləmək istəyirsən, mən başa düşmürəm. Yəni, belə-belə səhnələr qurdular bizə. Amma biz bilirdik, yəni, biz bilirdik ki, bu qəsddir. Burada qəsd var, yəni ki, cinayət təşkibi var burada. Belə-belə suda necə bağladı? Yəni, bu qədər Fuadın etirafı. Biz ikimiz bir yerdə olmuşuq, boğmuşuq. Düzdür mü? Bunu nəzərə alan olmuyor o vaxtı da. Səhti keçiblər üstündən. Bu adamlara heç orada təzib də göstərilmirdi. Biz gedirdik orada elə bil ki, orada teatr göstərdi. Bu öz rahat oturub, yəni ki, bu adama heç belə bir gözün üstə qaşın var deyən yoxdur ki, bu adam etiraf eləsin ki, hə, mən bunu eləmişəm. Bunun atası da bilib bu haqq hesabı, anası da bilib. Fuad. Mümkün deyil. 10 il bunu gizlətmək mümkün deyil. Əgər Fuad bu işi tutubsa, ar olsun ona. Mən imtina eləmişəm, ata da imtina eləyib, əmirlər də imtina, hamısı dürən, hamısı ərizəsini yazıb verdi ki, ölmək oxunsun. Bax bu 10 il ərzində bilmirəm, bir dəfə də olsun biz qarşınıza qoyub söhbət eləmədiniz ki, Fuad bunu xala qurban narkotik çəkirdi. Başıma dönərəm sən. Bilmirəm, xala gözlərini qurban. Mən də razıyam, ata da razıdır. Ölmək oxunsun. Əgər bu işi görübsə, o da baldızımın oğludur. Əgər bu işi görübsə, ölmək oxunsun. Sizdən artıq dərizə xahiş edirəm. Orada yazıb vermişəm. İzahat vermisiniz. Bəli, bəli, izahat verib. Geniş izahat verib. Yolda atası da məndə. Bəlkə bir 5 vərəq izahat vermiş. Ölmək oxunsun. O əgər eləyibsə, baldızın elədiyi onun burnundan tökülsün gəlsin. İlin qan olsun, tökülsün gəlsin. Əgər o eləyibsə, onu ölmək oxunsun. Bəs Elmir kim idi? Elmirin adı var. Bilmirəm. Deyər, mən də bilmirəm. Elmir də o vaxtı batanda Elmir idi. Bu idi. Bir də Məhrum Ceyhun idi. Onlar Elmir bu tərəfdə olurdu. O həmin günü evi satdı, çıxdı, getdi. Elmir də burada yaşayırdı. Elmir də burada yaşayırdı. Bizdən 2 küçə o tərəfə. Amma hadisədən elə bir 2 gün sonra onlar evlərini satdılar, çıxdılar kənddən. Yəni bu bir şübhə oyatmadı ki, təbii ki, şübhə oyatdı. Təbii ki, bəs onu adama deyərlər, nə oldu elə bu iminisən gözlədin hadisə baş verdi, 2 gün içində sən yoxa çıxdın kənddən, özdə hətta evi də satdın. Yəni bu evin satılma səbəbi nə idi? Bu evin nəyə görə satılır? Deməli, sənə hardasa pul lazım olub. Hansısa, nə bilim, nəyə görəsə, hansısa bir işin bağlamısan, nə inəmisənsə bilmirəm. Biz ona dedik, yəni dedim sən 100 min də verəsə olsan, yəni ki, yenə də bu iş silinəsi iş deyil. Ola bilərmi ki, təsadüfən üst-üstə düşüb, əvvəl qoyublarmış satışa? Təsadüf ondan qabaqki gün sataydılar. Yox, bəlkə əvvəldən qoyublarmış satışa, elə bir şey yoxdur. Fikir olmayıb. Hə, yoxdur. Fikir ancaq bu uşağın ölümündən sonra. Çünki bir qonşu olaraq istər-istəməz orada Pütöv sarayın 99% o yas yerində iştirak edir. Onların yas yerinə gəlməməsi. Hə, gəlməyiblər deməli. Elmiri babasından bir şey elədi, gətir üzləşdirək də görək, bunların ikisini üzləşdirək xətər. Qaçdılar. Sumqayıtda prokuratura baxılmırdı işə. Ondan sonra biz şikayət eləyəndən sonra, ictimailəşəndən sonra işi götürdülər, verdilər Qubadlı prokurorluğuna. Zərər çəkən ailənin iddiası əsasında edilən şikayətlərdən sonra Qubadlı rayon prokurorluğunda istintaq aparılmış və istintaqla hadisəni törətmiş şəxs və ya şəxslər müəyyən edilməkdən işin icraatı hadisədən 2 il sonra, yəni 19 iyun 2014-cü ildə dayandırılıb. Prokurorluq və polis orqanları tərəfindən əvvəlki illərdə törədilərək bağlı qalmış cinayət hadisələrinin açılması istiqamətində aparılan istintaq araşdırmaları nəticəsində mərhum Ceyhunun dayısı oğlu Fuad Qasımov yenidən istintaqa dəvət edilərək dindirilib. 10 il əvvəl baş vermiş hadisənin necə törədildiyini səmimi olaraq etiraf edib. Deyib ki, mən eləmişəm. Yenə də Elmiri gizlədir orada. Hə, başa düşdüm. O yenə də orada Elmiri gizlədir, amma Elmir o işdən yandı. Yəni, ikisi bir yerdə olublar bunlar. Yəni onu orada boğan ikisi olub. Təbii ki, yəni başqa cür ola bilməz. Çünki o uşaq, yəni onun ikisi heç quruda o uşağa cavab verəsi uşaqlar deyil. Hə, yəni mərhum o ikisini fiziki cəhətdən güclü olub. İkisindən də, yəni ki, ola bilməz ki, quruda olaydılar. Onların ikisi heç buna cavab verə bilməz. O ki, qaldı bunlar. Sadəcə suda olduğundan istifadə eləyiblər. Bu qədər. Bu etiraf eləyəndə bəs bu dəfə Elmirin adını çəkib, yoxsa yox? Yox. Bu deyib ki, güya ki, mən özüm eləmişəm. Amma halbuki qabaqca Sumqayıt prokurorluğunda bu
Elmirə də əl də atdı orada, vurdu da. Kübəs Elmir eləyib. Yəni Elmirin adı əvvəl keçib də, ona görə Elmir də çağırıblar yəqin ki. Əvvəldən axıra, əvvəldən dedi ki, mənim heç bir günahım yoxdur, burada işi eləyən Elmirdir. Fuad tutulub. Elmirdən nə xəbər? Elmirdən hələ ki elə bir xəbər yoxdur. Dünən bizə məlumat gəldi ki, dedi dünən üçüncü onu dəvət eləyiblər prokuratoriyaya. Çünki onda sanksiyası verilib, səhv eləmirəm. Bəs sizcə niyə yəni bu qədər bir-birinə mehribançılıq olan dayıoğlu, bibioğlu Fuad öldürsün? Mənim qalanı qalan odur. Bax o məqsədi bilmək istəyirəm. Bu uşaq nə məqsədə öldürülüb? Niyə? Fikir nə olub? Mənim də qaranlıq. Hələ ki heç nə bilmir. Bu da özün qoyub aktyorluğa ki, nə bilim, belə olmuşam, öldürmüşam, nə bilim. Mən inanmıram. Çünki Fuad mənim oğlum öldürməyə qadir adam deyil. Yox, sizcə onda Elmir eləyib, yoxsa ikisi bir yerdə eləyib? İkisi bir yerdə. İkisi bir yerdə eləyiblər. Yəni ki, mən sizə deyim ki, 60-ın 40-adır. Yəni, danışmır oğul, heç nə danışmır. Bu adam heç nə danışmır. Bəs yaxşı xala, bu dayıoğlu bibioğlu arasında ədavət var idi, yoxsa necə? Yox, yox, o qədər mehriban olmuş, o qədər gözəl olmuş ki, yox xala qurban. Gedib ki, kimlə soruşursan soruşur, o qədər mehriban. Amma bu hadisədən sonra, hə. Bu hadisədən sonra ədavətlərində də onlar bizi dindirmədi, biz də onları dindirmədi. Bu hadisə, yəni 10 il əvvəlki hadisəni deyirsiniz, yoxsa? Yox, 10 il əvvəlki. İndi açılandan sonra? 10 il əvvəlki hadisəni, ondan sonra dindirmədik bir-birini. 10 ildə danışdırmırsınız? Yox, danışdırmırsınız. Bəs hadisə niyə törədildi sizcə bu? Niyə qəsd eləsin dayıoğlu bibioğlu arasında? Biz də çox qaldıq o şeyin üzərində ki, yəni elə bir düşmənçilik yoxdur ki, ortada desən düşmənçilik olsun, ya elə bir ziddiyyət yoxdur. Bir dənə şey var idi ortada ki, burada hardasa ocaq bayramda ocağın qırağında deyəsən Elmir bir dəfə söyüş işlədib. Novruz bayramların birində. Hə, açısa o söyüş işlədib, yəni ümumi söyüş işlədib ki, yəni yerazlar belə-belə olsun söyüşlə. Qardaşımın oğlu da ona deyib ki, ayıbdır. Yəni özün də yerazlanda sən, yəni buna söyüş deyirsən. Onların arasında belə bir kantil olub. Hə. Yəni amma bu yenə deyirəm, bu ucu gətirib ölümə gətirəcək səbəb deyil. Yəni ki, orada elə bir ciddi bir şey olmayıb ki, gətirsin ölümə çıxartsın bunu. Amma 10 il atası bunu bilə-bilə gizlətdi. Mən nəsə məqsəd var imiş bəlkə də ortada. Mən deyə bilmərəm, hələ ki cinayət indi başlanılır. Bu gün amma bizə dedilər ki, imtina eləmişik ondan artıq. İmtina niyə 10 il sonra? 10 il sən bunu bilirdin axı. 10 ildən sonra imtina eləmək. İddia edirlər ki, bilməmişik, bilsəydik, tədbir görərdik. Mən də olsam elə. Təbii, indi onların öz fikridir. Bu bilirsən, buna cinayət məcəlləsində elə bir statiyə düşmür. Cinayəti bilib gizlətmək, cinayəti törətməkdən çətindir. Hadisə elə bilir ki, indi baş verdi. Çünki indi dəqiq bildik ki, bu adam bunu etiraf edir. Bu öldürüb, yəni bu indi olub elə bil ki. Hər halda indi yəqin ki, başa düşürük. Yəni valideyn o da. Yəni ki, o uşağın onsuz da ölümündən barışmırdı. Yəni, Allah and olsun, aylarla o qəbr üstə gedirdi, yatırdı, yəni gedirdik, yüzünə götürürdü yerdi. Yəni ki, o da istəməzdi belə bir şey olsun. Amma yəni onu da özünün ki, yəni görür, nə vəziyyətə qoydu onu. Təzdən bir də. Hə, elə bil o eyni şeyi bir də yaşatdı ona. Sizin bugünkü istintaq qrupundan tələbiniz, xahişiniz nədir bəs? Biz sadəcə obyektiv olsunlar. Yəni ki, qanunun çərçivəsində nədirsə onu. Biz başqa heç nə istəmirik. Yəni bir gedirik. Qanun nəyi tələb edirsə onu istəyirik. Vəssalam. Başqa heç nə. Tutdu ki, mən orada da dedim, müstəntiq prokurorluqda da, izahatımda da qeyd elədim. Bu xahiş edirəm. Cinayəti bilib gizlətmək. Bir də cinayətin böyründə olan adam xeyir olsun. Niyə çöldə gəzməlidir ki? Bugünkü gün onlar hamısı Rəşad qandalında olmalı. Bugün Elmiri niyə həbs eləmirlər? Sualını cavab nə oldu sizə? Mənə deyirlər ki, hələlik Fuad deyir ki, mən tək eləmişəm. İndi hər halda yəqin ki, indi bir ipucu tapacaqlar da. Amma Elmirin burdan, bu cinayətdən yan olması mümkün deyil. Vaxtında deyir, etiraf eləsək. Deyir, indi deyib, çəkib çıxmışdı da. Azadlıq, onu lazım dörd deyil ki, biz də insan idi. Tabi 5 nəfər onlardan yığışardı, gələrdi, deyər ki, bir səhv də olub, yəni belə olub, elə olub. Onu da eləyən olmadı. Bu məmmalı qətdin üstə açılsa da bir çox bağlı qalmış suallar var. Bu cinayəti bilib gizlədənlər və daha bir iştirakçının olduğu iddia edilir. Bütün bunlara isə istintaq yekun vuracaq. Siz isə oturub durduğunuz insanları düzgün seçməklə çalışın, özünüz özünüzü qoruyun.